Bakıdakı 16 saylı cəza çəkmə müəssisəsinin rəhbərliyi, həbsdə olan araşdırması jurnalisti Əfqan Muxtarlının Ədliyyə Naziri Fikrət Məmmədova ünvanladığı məktubları göndərməkdən imtina edir. Əfqan Muxtarlı bunu noyabrın 7-sində həyat yoldaşı Leyla Mustafayeva ilə telefon danışığı zamanı deyib. Jurnalist deyib ki, Ədliyyə Nazirinə yazdığı məktubun məzmunu ona övladları ilə Skype danışığına şərait yaradılması ilə bağlı olub. Skype danışığı üçün etdiyi müraciətin səbəbi də əslində Nuraydı. Heç olmasa Nurayla və yaxud da ki, böyük qızımla danışmağa imkan yaratsınlar. Mart ayından Nuray burada psixoloji terapiyaya gəlir, atası üçün darıxır, onu görmək istəyir. Mart ayından bəri terapiyadadır və təəssüf olsun ki, bu terapiya çox az nəticə verir. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsindən Amerikanın səsinə bildiriblər ki, Skype-la danışmaq qanunvericilikdə nəzərdə tutulmayıb. Bu səbəbdən də hər hansı məhbusun o cümlədən Əfqan Muxtarlının Skype-la danışması mümkün deyil. Leyla Mustafayeva isə deyir ki, əsas məsələ Əfqan Muxtarlının yazdığı məktubun Ədliyyə Naziri Fikrət Məmmədova göndərilməməsindədir. Həbsxana gözətçilərinin, belə deyək, rəhbərliyinin kim cavabdehdirsə, bu hərəkəti çox qanunsuzdur. İstənilən halda Skype danışığının qanuna uyğun və yaxud da ki, qanuna uyğun olmadığını və yaxud da ki, bunun baş tuta biləcəyini və bilməyəcəyini məktub kimi ünvanlanırsa, həmin instansiyadan cavab verilməlidir. Buna həbsxana nəzarətçiləri və yaxud da ki, həbsxana rəhbərliyi qərar verə bilməz, onların buna haqqı yoxdur. Məhbus jurnalistin xanımı ən yaxın zamanda məhkəməyə müraciət ediləcəyini də istisna etmir.